Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Sepahdan Azərbaycana yersiz hədəcəm 15 gün qabaq. İran rejiminin əsas qolu bəyan edib ki, Qafqazda müqəddəs müharibənin vaxtıdır, halbuki 2 həftə əvvəl yaşma ilə birgə təlim keçirilmişdi. Bəs bu nə pəhriz, bu nə tuşu? Dekabrın 7-də İranın İnqilab Keşikçiləri Korpusu Sepah özünün rus dilli Telegram kanallarında Azərbaycana qarşı açıq hədə qorxu dolu mesaj yayımlayıb. Sepah bəyan edib ki, Qafqazda müqəddəs müharibənin vaxtı çatıb. Bu təhdidlər şübhəsiz ki, İranın Suriya və yaxın şərqdəki məğlubiyyətlərinin üstünə ört bastır etmək üçün yeni avanturalar axtardığını göstərir. İranın mühafizəkar dairələri, xüsusilə Sepah Suriyada ağır məğlubiyyətlərə uğrayaraq öz proksi qüvvələrini ərazidən çıxarmağa məcbur olub. Bu uğursuzluqlar fonunda Sepahın Azərbaycana qarşı yeni bir informasiya müharibəsinə başladığı aydın görünür. Yayılmış məlumatlarda iddia edilir ki, Böyük Britaniyanın Malta Kəşfiyyat Xidmətinin rəhbəri Rişard Murun Bakıya səfərindən sonra Azərbaycan güya Ermənistanın Sünik Zəngəzur EXE bölgəsinə hücum etməyə hazırlaşır. Bu saat Comun əldə etdiyi məlumatlara görə bu iddialar İranın regionda gərginliyi artırmaq üçün uydurduğu təxribat dolu bir ssenaridən başqa bir şey deyil. Sepah və İranın mühafizəkar çevrələri diqqəti özlərinin biabırçı uğursuzluqlarından yayındırmaq üçün belə provokasiyalara əl atır. Maraqlıdır ki, cəmi 15 gün öncə günü Azərbaycanın Ərdəbil vilayətində Sepah Azərbaycan XDV ilə yaşma birgə hərbi təlim keçirmişdi. İndi bu xədəni necə başa düşək? 11 aydakı Sepaha bağlı agentlik və qəzetlər Azərbaycan əleyhinə yenidən təbliğata start verməklə yanaşı, həm də təhdidə başlayıblar. Deyək ki, İsrailin İrana son hücumundan sonra Azərbaycanın bəyanat vermədiyini bildirən Tehran mediası Sepahdan aldığı təlimata əsasən təhdid dilinə keçib. İlk öncə Kabarfori saytı bununla bağlı geniş yazı dərc edərək Azərbaycanı İsrailin tərəfini tutmaqda ittiham edib. Qayət bir qədər də irəli gedərək Zəngilandakı camış firmasını yenidən İsrailin hərbi bazası kimi təqdim edib. Bunun ardından isə də Sima telekanalı ekspert rəhiminin dilindən Azərbaycana təhdid yağdırıb. O efirdə birbaşa bildirib ki, Sepah generalları İsrailə dəstək verən Azərbaycanı cəzalandırmalıdır. Ekan, media və ardından Fərhiqtiqan qəzetləri də anti-Azərbaycan təbliğatına qoşulublar. Fərhiqtiqan qəzeti iddia edib ki, Azərbaycanın İsrailin İrana hücumunu qınamaması Azərbaycanın İsrailə təslim olmasının əlamətidir. Qeyd edək ki, İranda Azərbaycana qarşı iki fərqli qrup var. Bunlardan birinə, ən əhəmiyyətlisinə Sepah başçılıq edir. Digər qrup isə iddialatın tərkibində fəaliyyət göstərən dəstədir. Bunların fonunda İran hökuməti, yəni Pezişkyan hakimiyyəti mümkün qədər Azərbaycanla əlaqələri gücləndirmək və münasibətləri tənzimləməyə cəhd edir. Onun son zamanlar Azərbaycanla iqtisadi sahədə əməkdaşlıq məsələsini ön plana çəkməsi də bunu deməyə əsas verir. Lakin İranda idarəçilik prezidentdə yox, Sepah və dini liderdədir ki, bu da Pezeşkiyanın lazımi nəticə almasına imkan vermir. Ərdoğandan son dəqiqə Suriya mesajı Prezident Rəcəb Tayyip Ərdoğan 10 dekabr Ümumdünya İnsan Hüquqları Günü münasibəti ilə göndərdiyi mesajda Birləşmiş Millətlər Təşkilatının Ümumdünya İnsan Haqları Bəyannaməsinin qəbul edilməsinin 76-cı il dönümü münasibəti ilə dünyanı təbrik edib. Bu sabah Com Türkiyə mətbuatına istinadə xəbər verir ki, Ümumdünya İnsan Haqları Bəyannaməsinin bəşəriyyətin ləyaqət uğrunda mübarizəsinin mühüm mərhələlərindən biri olduğunu deyən Ərdoğan bəyannamənin beynəlxalq ictimaiyyətə məsuliyyətlərini xatırlatdı. Atdığının qlobal sülh və sabitliyin bərqərar olmasına istiqamət verdiyini vurğulayıb. Prezident həmçinin Suriyaya lazımi dəstəyin veriləcəyini bildirib. 60 ildən çox baş diktaturasından və 13 illik vətəndaş müharibəsindən sonra qonşumuz Suriyada yaranan sülh, sabitlik və əmin amanlıq ümidlərini alqışlayaraq, Suriyanın hər tərəfli idarə etmə sistemi ilə qurulması üçün Suriyalı qardaşlarımıza lazımi dəstəyi verəcəyik. Böyük güclərin diqqəti ora yönədi. Yeni savaş meydanı bəlli oldu. Rusiya-Ukrayna müharibəsi və Suriyada rejim dəyişikliyi fonunda başqa məkanlarda da qarşıdurma meyilləri var. Məsələn, Arktika böyük ölkələr arasında mübarizə meydanına çevrilib. Telegraf Com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin təhlilindən deyilir. Məqalədə qeyd olunur ki, Kanada Xarici İşlər Naziri Melanie Joly Rusiyanın Arktikanın qapılarının Çin üçün açmasından narahat olduqlarını bildirib. Rusiya üçün qırmızı xətlər yoxdur, deyə
bəyan Joli Arktikanın resurslarının bəlli olduğunu, buna rəhmən Kremlin Çinə yeni qapı açdığını vurgulayıb. Buna da Xarici İşlər Naziri Ukraynadakı müharibəsinə görə Rusiyanın Pekinin dəstəyindən asılı olduğunu, bu səbərdən Çinə Arktikada yeni imkanlar yaratdığını iddia edib. Əvvəllər Arktikada yalnız Rusiya hərbi təlimlər keçirirdisə, İndi bunu Çinlə birgə edir. Rusiya və Çin Arktikada həm elmi araşdırmalar aparır, həm də birgə hərbi təlimlər keçirir. Arktikada buzlaqların əriməsi Avropa ilə Hind və Sakit Okean bölgələri arasında daha qısa marşrutun açılmasına şərait yaradı. Bu baxımdan Arktika Çin üçün yeni ticarət yoluna çevrilə bilər. Arktikada təbii resurslarının kəşfinə də maraq artıb. Bunun qarşılığında Kanada bölgədə sərhədini gücləndirməyə və burada hərbi varlığını artırmağa qərar verib. Kanadanın Arktikada patrul və sualtı gəmilərinin sayı artırılacaq. Regionda bu uçuşları da həyata keçiriləcək. Atlasın analitiklərinin fikrincə Arktika böyük dövlətlərin yeni geosiyasi meydanına çevrilib. Kanada hesab edir ki, Rusiya Arktikada uzaq və orta mənzilli raket sistemləri yerləşdirməyə çalışır. Çin Arktika ilə yanaşı Rusiyanın şimal bölgələrindəki limanlarına da maraq göstərir. Bunların arasında Murmansk limanını göstərmək olar. Təsadüfi deyil ki, Çinlə Rusiyanın Murmanskda ticarət mübadiləsi son 4 ildə 4% artıb. Çin şirkətləri Rusiyanın Arktikadakı yataqlarında pay sahibləridir. Ukrayna müharibəsi ilə bağlı Qərblə münasibətlərini gərginləşdirən Kreml Çinin Rusiyanın şimal bölgəsinə yatırımlarını təşviq edir. Bəşər Əsəddən Şöhtərə Rusiyada yeni tariyerəyə başlayır. Suriyanın keçmiş prezidenti Bəşər Əsəd Rusiyada yeni karyerasına başlayacaq. News 24 TASS sözləsa istinadla xəbər verir ki, bu barədə Avpost X sosial şəbəkəsində məlumat yayıb. Siyasətçinin ilkin peşəsinə qayıdıb, oftalmologiya ilə məşğul olacağı bildirilib. Əşrin həmsöhbəti Əsədin Rusiyada öz klinikasını açacağını bildirib. Ərdovandan sərt xəbər dağılıq. Ən qısa vaxtda başları əziləcək. Suriyanın bəzi bölgələrində mövcud olan IŞİD və YPG kimi terror təşkilatlarının ən qısa vaxtda başları əziləcək. Telegraf çox xəbər verir ki, bunu Türkiyə prezidenti Recep Tayyip Erdoğan deyib. İnancımız və duamız budur ki, Suriya son 13 ildə zülmət qaranlıq olan 61 illik bəs hakimiyyətinin ardından işıqlı günlərə qovuşdu. Suriya və Suriya xalqı üçün xoşbəxt gələcəyin qapısı açıldı. Ölkənin digər bölgələrində də IŞİD və YPG kimi terror təşkilatlarının ən qısa zamanda başları əziləcək. Beləliklə, Suriyanın ərazi bütövlüyü və suverenliyi bütün ölkə ərazisində möhkəmlənəcək. Suriya xalqının birliyini bərpa etməyə yaxınlaşdığı bu dövrdə heç bir rasional gücün terror təşkilatları ilə əməkdaşlıq edəcəyini düşünmürük, deyə prezident söyləyir. Türkiyə lideri bölgədə heç bir təxribatın baş tutmasına imkan verməyəcəklərini də dilə gətirib. Biz Suriya ərazisinin yenidən bölünməsinə icazə verə bilmərik. Öz evlərinə qaytarılmalarına yönəlik heç bir təxribatı qəbul edə bilmərik. Bəzilərinin arxalandıqları qüvvələrdən aldıqları cəsarətlə bölgəyə od vurmalarına tamaşa etməyəcəyik.